İndi isə digər bir əraziyə, işğaldan azad olunmuş Qarabağımıza canlı qoşulacağıq. Təbii ki, Xankəndiyə gedəndə sən mütləqdir ki, o Əsgəran qalasından keçirsən. Tarixi bir abidədir, zəngin bir məkandır. Bəli, və bizim əməkdaşımız Rəşad Rəşidov da hal-hazırda orada da elə bizə Əsgəran qalasından bağlanacaq, o əraziyə bağlanacaq. Aha, Rəşad bəyə görürük. Sabahınız xeyir olsun. Eşidirik sizi. Salam, sabahınız xeyirli olsun əziz həmkarlar. Az öncə də sizin qeyd etdiyiniz kimi işğaldan azad olmuş ərazilərdən sizi salamlayıram. Belə ki, artıq ötən gündən etibarən məhz Gürcüstanda yaşayan azərbaycanlılar ilk dəfə olaraq işğaldan azad olmuş ərazilərə səfəri başladı və bu 3 qrupdan ibarət olacaq. İlk qrup artıq dünən məhz Ağdama gəldilər və daha sonra Xankəndində. Səfərin ilk günü isə təbii ki, İslam ölkələrinin mədəniyyət paytaxtı seçilən Şuşadan başladı. İlk olaraq qonaqlara məhz elə Şuşa qalası ətrafında məlumat verildi. Yəni Şuşa qalasının Gəncə qapısında məlumat verildi və burada həm qala haqqında, həm şəhər haqqında qonaqlara ətraflı məlumat verildi və bildirildi ki, təbii ki, Şuşa qalasının 3 giriş qapısı olub ki, bunlardan belə deyək, günümüzə qədər Gəncə qapısı çatsa da, amma təəssüflər olsun ki, İrəvan qalası müxtəlif illərdə ermənilərin işğalı zamanı tam olaraq dağıdılmışdı. Bundan sonra qonaqlar Şuşa şəhər ərazisində gəzintidə oldular, Cıdır düzündə oldular, güllələnmiş heykəlləri gördülər, məscidlə paralel olaraq yenidən qurulma işlərindən tanış oldular və son olaraq İsa bulağı ziyarət etməklə təbii ki, ötən günkü səfər yekunlaşdı. Bugün səhər saatlarından isə qonaqlar Xankəndi şəhərində olacaqlar. Daha da deyim, Xankəndi şəhərindədirlər və Xankəndi şəhərindən də yaxından tanış olacaqlar. Burada bir çox tarixi abidələri ziyarət edəcəklər, Xankəndi şəhər stadionundan yaxından tanış ola biləcəklər və bundan sonra isə məsələ bu ərazidən keçməklə, yəni Əsgəran Xocalı istiqamətindən keçməklə Ağdam şəhərində də olacaqlar. Təbii ki, burada da belə deyək, tarixi abidələrimizi və eyni zamanda işğal dönəmində dağıdılan evləri paralel olaraq hazırda yenidən qurulan belə deyək, Ağdam şəhəri ilə tanış olacaqlar. Eyni zamanda isə digər əraziləri də məhz qonaqlar ziyarət edə biləcəklər və bununla da artıq bugünkü qrupun, yəni birinci qrupun səfəri yekunlaşacaq. Növbəti gündə isə təbii ki, yeni qonaqlar gələcək. Onlar da təyin edilmiş Şuşa, Xankəndi, Ağdam marşrutu üzrə hərəkət edə biləcəklər. Əziz həmkarlar, bizdən bu qədər, söz sizdə. Təşəkkür edirik Rəşid bəyə, çox sağ olun və Əsgəran qalasının yanından o canlı bağlantıya qoşuldunuz. Könül istərdi ki, o qalanın əzəmətini də bizə göstərəsiz, evə gələn dəfə yenidən qoşulanda göstərəcəyik.